Kəlbəcər rayonu Bəndən qəsəbəsi Duyma yoluna gedən yol. Düz asfaltın qırağından yuxarı qalxanda sağa 50 metr içəridə, 50-60 metr içəridə belə bir yerdir. Deməli 4 sot torpaqdır. Çıxarışı var. 6500. Qeyd edeyim ki, Bəndən qəsəbəsindən yuxarı Kətbaş ərazisində son 2 aydır ki, yəni 6 bu qiymətə torpaq yoxdur. İstəyən olsa əlaqə saxlasın. Allah alana da satana da xeyir versin. Burada asfalt. Yol buradır.